Çin tərəfindən kosmosa buraxılan ancaq idarə etmədən çıxan 21 tonluq Long March 5 raketi ilə bağlı ABŞ hərəkətə keçib. Yeni Avaz.com xarici küvə istinadla xəbər verir ki, Pentagon sözcüsü Miles Howard həmin raketin 8 may tarixində yer kürəsinə düşməsini gözlədiklərini deyib. Howard bildirib ki, bu işə mütəxəssislər cəlb edilib və raketin istiqaməti dəqiq şəkildə izlənilir. Raketin qalıqlarının yer üzündə hansı nöqtələrə düşəcəyi hələlik dəqiq bilinmir. Bu ancaq raketin yerə çatmasına saatlar qalmış məlum olacaq. Qeyd edək ki, Çinin kosmosa göndərdiyi raketin idarə etmədən çıxdığı bu səbəblə New York, Madrid və Pekin kimi şəhərlərin risk altında olduğu bildirilmişdi. Mütəxəssislərin sözlərinə görə, əgər həmin raketin böyük hissələri yaşayış yerlərinə düşsə, çox sayda insan ölə bilər.